Salam. Salam. Sərxan, kitab. Başa düşmədim. Yazın, Sərxan, kitab. Yox, onu bildim. Siz nə qədər pul yazdıracaqsınız, onu bilmədim. Mən toya pul yox, elə kitab yazdıracam. Kitab? Bəli. O getdiyi bütün toylarda hamını belə təəccübləndirir. Çünki pul yox, kitab yazdırır. Maraqlıdır. Magilar, bu gəncin adı Sərxandır. O, əsl inqilab edib. Belə ki, Sərxan illərlə formalaşmış, daşlaşmış toy ənənəsini dəyişərək ona yenilik gətirib. Toyun kulminasiya nöqtəsi olan pul yazdırmaq anında hamı cibindən adına layiq pul çıxardıb yazdıranda Sərxan da qaydanı pozaraq pul yox, kitab yazdırır. Toya pul atdığımız zaman o pul qısa müddətdə xərclənib qurtarır. Mən isə bəy və gəlinə hədiyyə kartları verirdim ki, həmin hədiyyə kartları vasitəsilə bəy və gəlin özlərinə kitab ala bilirdi. Təbii ki, reaksiya bir mənalı olmadı. Dostlardan, ətrafdakı insanlardan yarı zarafat, yarı ciddi qınaq eləyənlər olduq. Mən təbii ki, bu qınaqları başa düşürəm və öncədən buna hazırlıqlı idim, yəni bunu qəbul etmişdim. Düşünürəm ki, onsuz da o toya atdığımız 50 manat, 100 manatla kimsəyə varlanmayacaq ya da kasıblanmayacaq. Heç nə olmaz, qoy onlar 50 manat, 100 manat toyda az olsun, amma evlərində onun əvəzində 10-15 kitab yığılsın. Zaman keçdikcə köhnələn adətləri bəzi gənclər bəyənmir və öz yanaşmalarını edirlər. Belələri şiddətlə tənqidə məruz qalır. Bəs görəsən Sərxanın bu fərqli, yeni aksiyası necə? Toy sahibləri və ətrafdakı adamlar tərəfindən necə qarşılanır? Mən əsasən bu toya kitab at aksiyasını daha öncə ad gününə, yəni ad günlərinə hədiyə ilə başlamışdım. Daha sonra düşündüm ki, niyə də toylara da gedərkən bunu atmayım? Ətrafımda da kitaba mütaliəyə müsbət insanların toplaşdığı nəzər alsaq, yəni reaksiya müsbət olur. Mən təbii ki, bunu təklif eləmirəm ki, insanlara kimin hər kəsin toyuna gedərkən kitab atım. Bəy və gəlinin reaksiyası mən düşünürəm ki, müsbət olur. Birlikdə foto çəkdirirək, onlar üçün qeyri-adidir, toya bir rəng atmış olur. Amma bəylə gəlinin valideynlərinin reaksiyası, yaxınlarının reaksiyası necə olur, onu deyə bilmərəm təbii ki. Dostumun toyuna getməliyəm. Gəlinindir, kitab seçimini elə birlikdə eləyək. Siz də mənə kömək eləyin bu məsələdə. Bu da alınmayacaq. Ümumiyyətlə, mən düşünürəm ki, tək-tək kitab seçmək çətindir. Ona görə də ən yaxşısı, həmişə elədiyim kimi, elə hədiyyə kart verməkdir ki, biz kitab seçimini bəy və gəlin ötürək, onlar özləri gəlib həmin kart vasitəsindən işlədikləri kitabı ala bilsinlər. Çünki insanların zövqləri fərqlidir, həm də biz hansı kitabları oxuyub oxumadıqlarını da bilmirik. Yenilikçi insanlar həmişə olublar. Onları qəlibləşmiş, standartlaşmış proses qane eləmir, buna görə də yeni üsluplar yaradırlar, yeni cığırlar açırlar. Sərxan da belə gənclərdəndir. İndi onun sayəsində gənc ailələrin evində kiçik kitabxanalar olacaq.